بسم الله الرحمن الرحيم. يا أيها الذين آمنوا إذا نودي للصلاة من يوم الجمعة فاسعوا إلى ذكر الله وذروا البيع ذلكم خير لكم إن كنتم تعلمون. الرحمن الرحيم. الحمد لله الذي خلق السماوات والأرض وجعل الظلمات والنور ثم الذين كفروا بربهم يعدلون، والصلاة والسلام على الهادي البشير السراج المنير سيدنا سيد الأنبياء والمرسلين أبي القاسم محمد. وعلى آله الطيبين الطاهرين ولا سيما بقية الله في الأرضين. أزمي تمام عزيز در دعوت اليام الله متعال تقواسنا و يولي چونن آخرنده پشمانسلق يوختي و يولي چونن آخرنده انسان ارزلماز يولي تزدن جديدين دنيايا تزدن قيديدين و يول تقوانن يولي دي العاقبة للمتقين معناسه بودی، العاقبة للتقوى معناسه بودی. مناسبت من بحث oldu. الله متعال ایچی به نعمت محبت بشرین وجودنده قویب بیری طبیعت دی بیری ده فطرت دی. انسانون فطرتی عزت اختاره، بهلوغ اختاره، تمیزلیق اختاره، دوزلوغ اختاره. Dünyanın o canavarları ki adam şəklindədilər, onlara bu heç xoşayənd bir şeydir. Bunun gərək qabağın sədd eləyələr, ta dünyanı çapa bilələr. Bəşəriyyəti istəsəlil eləyələr, qul gərək bu fitrətə bir çarə qılalar. İki yoldan varid olarlar. Bir yol budur ki, insanın təbiyyətin o qədər gücləndirərlər, ta fitrət eləyə bilməyə onu müdiriyyət eləyə, fitrət eləyə bilməyə onu mahar eləyə. Nə qədər şəhavatı çoxatdılar, pis-pis filmlərdi, haram tiçələrdi, saxırdı, əfsar gosiqdə şəhvətdi. Bunlar nə qədər çoxaldı, insanın təbiəti çökələcək, insanın təbiəti qüdrət tapacaq, qabağında fitrət zəif olacaq, zəif fitrət eləyə bilməz təbiəti mahar eləyə, təbiəti məqlub eləyə. O təbiət olacaq cani, böyük cinayətkarlara baxsın dünyada, olardılar ki, onların fitrətləri zəif imiş. Eləyə bilməyiblər öz təbiətləri mahar eləyələr. Əmsali Hitlerli, əmsali Saddamdi, bunlar hamısı fitrətdən kasıbmışlar. Təbiət çox qəvi. İttifaqən bilənsi insanlar çox uçdu başlıyorlar. Gəşər diqqət elə, gəşər başa düşmək, tez başa düşmək, sürət intiqalçı insanda olay bu təbiiyyatdir. Əgər bu huşbaşlığın üstündə bir dənə bir qəvi fitrət olmaya, bu istedad gələcəkdə çox pis yerə çəkiləcək, insanın əlinə iş verəcək. Ona görədir ki, tiz huşlar, onlar ki, istedadları yuxarıdır, onlar üçün nabıqədirlər, nubuqları var. Onlar hamıdan artıq ehtiyacları var namaza. Ehtiyacları var artıq Allah-u Teala-nə irtibat qatmaqlığa. Çün inhirafın zəminəsi onlarda artıqdır. Gəvi huşu var. Əgər bu gəvi huşun kənarında bir dənə bir gəvi fitrət eləməyə, olmaya ki, onu mahar eləyə, onu hükumət eləyə. Nəfsi ki, gəvi oldu, bir tərəfdən yaxçıdır, amma bir tərəfdən xətərdir. İnsanı vuracaq yerə.
İnsanın acer tabiatı zayıf olduğu, zayıf hayvanı minmek için hünerdir. Ulak savari için hünerdir. Ulağı minmek için insanı yere gidip çattırmaz. Tabiatı gavi bir tane muhabbetti ama onun kenarında bir tane bir mahir savarçara ihtiyacı var, yaksı minene ihtiyacı var diyeyim. Tabiatı gavinin kenarında bir gavi mahir savarçar olmasa bu tabiatı gavi tabiat insanı vuracak yere. Hadzac İbni Yusuf hafız-ı küllü Kur'an idi. Kuşa bak. Ama bunun kenarında bir gavi fitreti yok idi. Bir tür hitabı okurmuştu. Bunun kimi hitabı okuyan yokmuş. Böyle bir gavi tabiattan berkordarmış. Ama tüm fitret yok idi. Bunu bu çahdi bu huş. Bunu çahdi bir yere Cenab-ı Abdülmelik İbni Mervan diğer tarihte ne kadar hükümetler gelip bunlar öz cinayetkarlarının hamısını getirir. Biz de fakat Haccac İbni Yusuf'u getirir. Biz onlara galip olduk. Gör ne kadar kan töküp. Enbiya gelirler bize geşah minmeği örgüdeler. Geşah bizden savarçar düzeldiler. Neye? İnsanın tabiatine. Şeyatin neye göre gelirler? Gelirler bu minici insanın elinden çıkardılar. Ta insan minici ola çamuş her yere istedi ya dere tepi yapara. O da için insan cire mağrur olmayan. Demeye nümrem yaktıdı. Demeye huşum yaktıdı. Demeye istedadım yaktıdı. Her ne var nisbet vere sahibi eslisine. Diye hamısı hazamın fazl-i Rabbim. Demeye innema utituhu ala ilm. Öz çıkarımdan buraya yetişmişem. Dedi yıkılmalıdır. İkinci yol, çisterler fitreti yıkalar, adına diyerler tesvil Kur'an'da, tezyin. Yani bir tür tebliğ ederler, yakçı pis ola, pis yakçı ola, yeri evaz ola. Marufla münçerin yeri cene evaz ola. Bu iki hanım özün cene ihtisas vere, doğranı terbiyetin lapı hassas vaktına, uşak becerde, adam becerde. Büyük bir şahsiyet becerdi. Bu bir tane değerdi, bu bir tane erzişti. İmam Hüseyin Ağa Kerbela'da öz hürriyetin yazık anası Zehra'nın doğmenine. Ama bunu isteyeceğine haraplıya, bunu isteyeceğine evden çıkardı. Bunu istiyor, asli nakşinden ki nakşe nermefzarı diyeyim. Kişinin nakşi nermefzarıdır. O sakt afzarı işe merbutti. Hanımı getirip karar veripti bu nakşide. Şahsiyeti atifisiyle. İndi ise bunu yoldan çıkardı. Bu şahsiyetin bu nakşiden çıkardı. Ne tür çıkarsın? Sade beye çıkardı bile. Burada düşü çok göğtah lafzilerle, kulumba sözlerle. Usulü feministini neye koyuplar? Konvansiyonu tesaviye mütlaki çişi hanım. Bunu ne için koyuplar? Bunlarla gelin. Ta hanım için şahsiyeti hanım, şahsiyeti şekestenist. Bu üçü rivayette var. Allah-u Mutar rivayette var. Hanımın şahsiyeti çal-urcun-ül kadimdi. İsteme ihanet eyleyen. Urcun-ül kadim o sövdün o çöpü çiyorlar ayrı. İsteyesen terfedesen sınar. İstediye için şekestenist. Ba etiyat hamil şebet. Bunu gelip evden çıkartma. Elə ki çıxartdın bunu, kişinin əksin verdin buna, peşman olacaqsan. Amma pədidəhayə iştimaidə axirin iştibah, elə əvvəlin iştibah, axirin iştibah deyin. İndi Amerikada ha haray saleylar, madər bi xanət bərcər. Nənə, öz evvə qəyit. Quruq düzəldiblər, təşkilat düzəldiblər, icmalər düzəldiblər. Nənə, öz evvə qəyit, amma da qəyitməz. Nahadı hanevada, ailenin olmağı yaxçıdır ya yok. Aile olsa iffet olacak. Aile olsa salim nesli olacak. Sahyunis mi beynel milalün? Aslı işlerinden biri budur ki bu ailenin kötüden bunu çıkardı. Nahadı hanevada deyə birbirine, ola ziste bedune izdivat. Yani dolanışı yola izdivaçsız. İstiyor onu yola salabilir. Yani ot vura şahvete. Şehveti bütün yaya dağıda tamam camiye ki iş ersesi değil tebdil ediyor şehvet ersesine.
دینون هم نه خدا نهاد خانوادی حساسیت وار مکدس بلیج حضرت توره چی آلم ده گرول بیفتی به گروشوگی چی آیله و خانواده نهاد چی مکداستی یولا چون نه خدا دواسی وار چون نه خدا آدابی وار اما جلی بونی ندور بره بیر برنه تزدن جیله ده اصول فمینیستی او خدا جذاب جذاب اصلا من سنه گتارم دقیقاً bu sözü arz edeyim sana. Bu usul feministini bunlar getiripler, düzeldipler ta talak sühulet tapa ta soğuk vereler revabeti içi cinsi nameşru bir revabete. Dünya bu cür göçek galiplerle geleyi kabağa münçeri eley maruf, marufi eley münçer hicab, hicab dedi dünyanın baydağ. Bu hanımın ki örtücü var, bu baydağdı, iffet baydağıdır. Bu ki bunu yıktı, yani baydağı yıktı. Bileysen, bir tane koşunun, bir tane leşkarın baydağı yıkıldı, yani leşkar da dağıldı. Herkese vermezler o baydağı. O baydağcı büzül olar ki, ona ne kadar başına da musibet gelse koymaz o baydağ yatağa. İffet baydağıdır bu. Ama tabliğ eleyiz. Cetre bir iş görev ki lüt olmaklık olay değer, erziş. Ama örtücü olan ehsas hakaret eliye. Hizap ciddi yani iffet ciddi. İffet ciddi yani hanevada ciddi, aile ciddi. Camiye ciddi haradan baş çıkardar. Camiye ciddi inqilab eder, revabitten baş çıkardar. İnqilab eli yok ne de revabitte. Dünya ciddi bana bu yolları ciddi bana. Bunları gerek biz aziz nesillerimize diyek. Bu yolu gedip, revabitte inqilab eliyek. İnqilab eliyek yani ne ağa, ne hanım, necə heyvanat elə o cür deyəcək bir-birinə. Buna deyək inqilab edər revabit. O keşverler için bu işleri görüblər. Ged onlara bir bak, uşağın yarısından çok iyi o camiədə. Bir uşaqdır ki, revabit-i azaddan doğulub, evatifi dedəlik yox, evatifi nənəlik yox, bir nəsli ki fəqr atifi ilə rüşd eləyə, tovsa atapa qalxa yuxarıya, nümüv eləyə, bu nəcür ola bilər? Əzizlər, qərbin bir dənə böyük hünəri var, amma nə xədə desin, şum hünərdir. Qərbin bətər bir hünəri var. Qərbin o hünəri budur ki, hünəri zibasazi, mühərrəmat din. Bətər bir hünəri var. Yəni bizim dinimizdə haram işləri göçək görsə də. Bu hünəri var. Axı bu xanımın ki özünün ağası var, bu gələr rabitəsi ola. Öz yəkişinə bundan çifir iş olar. Bundan çifir iş olar. Amma gəl nə qalibi fəlsəfi verək buna. Bu gücü onda var. Naməhrəm nə mürtəbit olasan? Buna qəşək gəlik, biləxərə qalibə salik. Nihad-ı xanəbadə din, biləxərə cami-i İslamidə. Bunlar çox mühümidir. Ələan kanallar, o saytlar için labiyə səhgün ismə bağlıdır. O kanallar, o saytlar için bəhaiyyətə bağlıdır. Bunların laf rəsində əslən Hollywoodun əsli məmuriyyətlərindən biri budur ki, bizim həramları göçək qalıbə salalar. Tey kanal çıxıq farsi dilində, hey bir-bir göbələk kimi çıxıq, bunlar filmi verək, film verək, sənin gerə qaş gözü aşıq dörə belə pıl qaş deyək. Bir dənə kanal laf azı, azı ayda 100 milyon pılıt. 100 milyon ayda gələ bir dənə kanalı havaya pıl qaş deyəsən. Bu pılı xəş deyil, sənin qərə qaş gözlü aşıqdır, bunun işi var. Bu filmlərin dalında bir pəyamı var, pəyam oldu ki, ərz elədim. Bir də görəksən, bir qüdrəti var, bir iş görək. İslamın mütəradif elə terorisminə. Biri elə ki, müsəlman olay, bir dənə danışqahda, ya bir idarədə, qərbidə, hamı ondan çəkinişi. Hey, pıçıldaylar, pıçıldaylar, terorist. Terorist gəldi, terorist getdi. Bu işi elə evdi. Hicab barəsində, hicabı bütün elə ki, görsə də ki, hicab yəni məhdudiyyət. Hicab yəni keçmiş, hicab yəni dala qalmaqlıq. Bunları bütün görsə deyik. Bir də görəksən, tərəfi bütün becərdib, day tərəf əsən başa düşmək hicab. Mənası nədir? Azərbaycanın vəzirlərinin biri dedi, əxirən. Azərbaycanın vəzirlərinin biri dedi, dedi mən hər fikir eləyəm, əsən başıma keçmək. Ki, bir qızın niyə görə örtücü ola? Başıma keçmək.
Şöyle insan yani başa düşmüyor. Ve bu bir tane cereyan-ı tarihiydi ya. Kerbela'da İmam Hüseyin Ağa danışanda İbni Eş'as döndü dedi. Dedi Hüseyin aslan bu sözler hiç danışırsan başımıza çeşmeyi bizi. Sen başa düşmüyor sen ne danışırsan. İmam Hüseyin'den kalmak çet Kur'an'ı yok. Şüeybe diyorlar hatibül enbiya. O kadar danışıyordu Şüeybe dediler Şüeyb. Aslan inna Allah nefkahu kesiren mimma tekul. Aslan başımıza çeşmeye bu sözler nerede sen danışırsan. Gör kimin irsiyyesi kime gelip yetişip. Gör kimin irsiyyesi kime gelip yetişir. Azerbaycan cemaatine başsağlığı yerde eliyem. Azın ki belenti töhfeler iş üstünde olalar. Bəli bu sözleri danışalar. Bir dene İslami memlekette. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu samed lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Azizler bayramdı, eydi qabaqdadı, bilahara təkapudadı, bilahara eydi libası təyyi eləmək, eydi vəsali təyyi eləmək. Məbada, məbada, bir de o halda ola, bir de bir şey ki ondan səddir əmək eləyə, onun həsrətində ola və onu təmin eləməklikdə müstəhsəl ola. Bu rivayəti yadından çıxartma. İmam-ı Sadiq Peyğəmbərimizdən buyurdu, Ərzul qiyaməti narun. Kıyametin yeri tamam ottu. Herkes her yerde dayanıp otun üstte dayanıp. Ma hala zillul mümin fe inne sadakatehu tuzilluh. Məgər müminin çölcəsi. Müminin çölcəsində ot yoktu. O çölcəni nə düzəldir? Hazretleri onun sadakəsi düzəldirdi. Mən pazar əhlindən müsirrən istəyəm. İnşallah rəayət eləyələr. Hali mərdumi Allahla müamilə eləyələr. Pazarı məhsil eləyələr. Pazarı mədrəsə eləyələr. İmam-ı Sadiqi qaburdu şiətuna cüzün minna. Şiə bizim küçəmizdir. Yəni bu şiə deməyəcək mən ac qaldım. İmam-ı Sadiqi qa deyəcək mən ac qaldım. Hamıdan işi çətin olan o pıllılardır. Din ve kənar. Amma hansı vücudanla sən əyləşəcəksən bayram axşamı süfrənin kənarında. İstəməksən bir keşə aramışı xatır tapasan. Süfrə başında əyləşəndə mən yolun biliyəm. Yolu budur ki, nədir yolla eləyə biləysən, o ki, yeddi göydə bir ulduzu yoxdur. Əlin cəssin onun süfrəsinə, onun süfrəsini abad elə, əyləşəndə denən, Xudaya, mən bayram axşamı təhyemədim. Bu rivayətə bax, ərzim qutarsın. Ma amənə bi, Həzrət Rüdi Peyğəmbərimiz, mənə iman gətməyib, mən bahatə şəbhan. Toxyata və caruhu ca'i qoşusu yanma, az ola. Və ma min əhli qəriyyətin. Bir dənə kənd əhli yoxdur ki, yəbitu gecəni səhər eləyələr və fihim cayi içərilərində az ola ki, yənzurullah əleyhim yevməl qiyamə, Allah qiyamətdə onların üzünə baxa. Bir dənə keşə, bir neçə kilo gəzə ilə otu keçirdim sən İmam-ı Səccad ağa namazı qiləydi, evdə ot tutmuşdu, qaçaydılar o yana, bir yana otu keçirtməyə, namaz qutardı, dedilər ayağa, evi ot bürəyib, sən heç fiç... Heç təvəccühün olmadı bu otağa. Həzrət bir söz dedi elə mənim bu xütbəmin sözü elə budur bəs. Həzrət durdu ki, əlləhətni ənha annarul kubra. Bu ot din. Vəli bundan çox böyük ot mənim fikrimi məşgul eləmişdi. Mən o otu keçirdəydim. İnşallah ki Allah'ın gəzəbinin otun həmişə keçirdək. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ehad. Allahus samad. Lam yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad.